gözəl əlilə salam deyir. Buyurur, cəvarihukum cunuduh və zəmairukum uyunuh və xilavatukum iyanuh. Buyurur, əzalarınız Allahın qoşunudur. Batiniviz Allaha aşkardır. Xəlvətiviz Allaha əyandır. Xəlvət yoxdur ki Allaha nisbət. Gizlin yoxdur ki Allaha nisbət. Əzalarınız da Allahın qoşunudur. Özün özəlindən özü məhv edersən bəşər. Quranda da ayədir. Musa ki çıxdı gecə vaxtı, öz qövmünü apardı Nil çayına tərəf, Firon da qalxdı ayağa, getdi onun arxasıcan, amma Allah deyir, fəxrəcinahum. Firon özü çıxmadı ya, biz onu çıxartdıq evindən. Zehninə biz atdıq onu ki, çıx. O durdu, çıxdı evindən. Özü qərar verdi, amma özü özünü məhv elədi, amma fövqündə məsələni Allah dayanırdı. Çıxdı və özünü apardı uçuruma, özünü batırdı və boğdu o Nil çayında. Bəli. Bəşər nəticə çıxartmalıdır. Çəkir Allah rəhmətin, yıxılır yerə. Yıxılandan sonra yerə Allah nə deyir? Deyir, əlindən tutmağa hazıram. Əlvi uzat mənə. Kömək istə məndən. Kömək istə. Mən qapını bağlasam, heç kəs aça bilməz ha. Nə qədər düşün sözdə belə həll eləyə bilməzsiniz ha. Əlvizi mənə tərəf uzadın ki, mən qapını üz-üz açım. Düşüncələrvizə kömək eləyim sizə. Çıxış yolunu düşüncələrvizə ilham eləyim. Zeyniyyətvizə ilham eləyim. Əlvizi uzadın mənə. Məndən uzaqlaşmayın. Ona görə Quranda nə qəşəng ayədə deyir, Ma yəftəh Allahu linnasi min rəhmə. Əgər rəhmət qapsın mən açsam üzvizə, kim bağlaya bilər ki onu? Və ma yumsiku fəla mursilə ləhu min bəəd. Bəli, əgər mən qapını bağlasam, kim aça bilər ki? Bəşəriyyətin bağladığı o yetdi qapını, Yusifin üzünə bağladığı o yetdi qapını Allah açdı. Amma Allah bağladığı qapını heç kəs aça bilməz. Cəhənnəmin ayları nədir? Fi əmədin bu məddədə. Cəhənnəmin qapısı bağlıdır. Nə qədər çalışın aça bilmərsən qapını. Başqa mənası da var. Amma cənnətən danışanda deyir, cənnətin qapıları açıqdır. Cəhənnəmin qapısı bağlıdır. Allah bağladığı qapını heç kəs aça bilməz. Allahın açdığı qapını heç kəs bağlaya bilməz. Bəli. Bəli, bəşər belə vəziyyətdə üzünü Allaha tutmalıdır. Allahım, aç qapını üzümüzə, kömək elə zeyniyyətimizə, çıxış yollarını tapaq. Allaha yalvarmalıdır, Allahdan kömək istəməlidir. Amma belə bir vəziyyətin içində də Allah o qapını açana qədər də ruhdan düşməməlidir bu durumda. Əgər bu durumda biraz diqqətli olsa, Allah aramlığı da verər. Necə? Quran ayəsidir bu. Bunları yoxlayın, xaric edirəm. Nə maraqlı ayə. Əlləzinə izə əsabətum musibə. Elə ki, müsibət üz tutdu bəşəriyyətə bir qrup insanlar. Qalu inna lillah və inna iləyhi raciun. İki şeyi xatırlayırlar. Bəla gəlib, hər yeri bürüyüb, iki şeyi xatırlayır. Nədir o? Bir, biri keçmişdi, biri gələcək. Biri məbdədir, biri məad. Biri tohiddir, biri qiyamət. Biri Allahdır, sonrası ölümdir, qiyamətdir, məaddir. Yəni, əvvəl və axır. Əvvəl, yəni Allahdan gəldim, axır, yəni öləcəm, yəni Allaha tərəf gəyəcəm. Yəni Allah, yəni əvvəl Allah, axır Allah. Huvəl əvvəl vəl axir. Yəni ki, bu ikiliyi xatırladı, yəni Allah xatırladı. Yəni zikir, yəni zikir. Allah yada düşdü, nə baş verəcək? Üç dənə müjdəni qarşılayın. Bax, mən danışdım, siz Allahı xatırladınız, məsələn, içim mən qarışıq. Üç dənə müjdə sizindir, gözünüz aydın olsun. Nədir o? Buyur, Ulaikə aleyhim sələvatun min Rabbihim. Əgər belə olsanız, bir, Allahın sələvatı olar sizə, salamı olar sizə. Allah sənə sələvat və salam göndərər. Bəşər hansı ətdə çatırsan, Allah sənə salavat göndərir. Bir neçə məqam var ki, orada Allah insana salavat və salam göndərir. Bir o məqamdır ki, müsibətlərdə sarsılmır,
sarsılmır, möhkəmdir, səbirlidir, boyuna düşəni də icra eləyir. Ve aynı zamanda da Allah Allah deyir, Allah deyir salavatım olsun sənə. Allah'ın salavatının xeyri nədir? Bir dənə ayə deyim sizə. Allah bizim Peyğəmbərdən buyurur, xuz minən valihim sədəqə. Sədəqəni al, nə baş verəcək? Sonra deyir, səllə aleyhim, salam və salavatı göndər insanlara. Nə olacaq ki? İnnə səlavatəkə səkənun ləhum. Sənin salamın, sənin salavatın bəşərə nisbət Peyğəmbər, onların aramlığıdır. Rahatlığıdır. Əgər Həbibullah, Allah'ın elçisi bizə salam salavat göndərəndə biz aramlaşırıq. Allah özü göndərsə nə olarıq? Allah özü göndərsə nə olarıq? Birinci xeyri budur. Salavat var Allah. İkinci xeyir nədir? O rəhmə, xüsusi rəhmətim səni gəlib tapacaq. Üç, ulaika humul muhtadun. Səni hidayət eləyərəm. Hidayet necə? İbadet edemirsən sən, ibadet eləyərsən. Günahlar eləyirsən sən, günahlardan çəkinərsən. Pislikdən çəkinərsən. Və yaxud ibadet eləyən insansan, filan ibadətdə zəifsən, orada sən əlindən tutaram. Ulaika humul muhtadun. Mən sən hidayet eləyərəm. Bəli, belə məqamlarda Allah Allah. Allah sən bizi xilas eləyə bilərsən. Sən bəşəriyyəti qoruyarsan. Sənin əlindədir bu güc. Qüdrət, ya Rəbbəl aləmin. Biz sənə sığınırıq, ilahi və Rəbb. Hər bir halda Allah yada düşməlidir. Unutmamalıyıq. Çətin anlarda da xüsusi. Təsəvvürün ki, döyüş meydanına Peyğəmbər bir səhabəni yola salır. Həmən səhabə ordunun başçısı kimi təyin olunur. Gəlir Peyğəmbərdən axırıncı gün bir söz istəyir ki, ya Rəsuləllah, deyir, bəli, son sözü dinən gedirəm müharibəyə, Rumlularla müharibə idi, uzaqlaşırdı Məkkədən, Mədinədən, gedirdi Rumlularla müharibəyə. Peyğəmbər, sözün varmı? Neçə kilometrlər uzaqlaşacaqdı? Dedi, Peyğəmbər, mənə moizə elə bir söz dinən. Peyğəmbər orada nə deyəcək? Peyğəmbər sözünə bax. O Peyğəmbərə deyir, ya Rəsuləllah, murni bir şeyin əhvəzuhu ənkə. Elə bir şey dinən, götürüm onu, gedim. Peygamber deyir, inneke qadim, qədəmin, qadimə qədəm, elə bir torpağa qədəm qoyursan ki, qadimə qədəmin biladən, elə bir yerə girsən ki, əs-sucudu fihi qəlil, həmən yerdə səcdə az olunub torpağa, fəəksiru fihi əs-sucud, həmən yerdə çoxlu səcdələr eləyərsən, müharibəyə göndərir, həmən müharibədə tapışırıq verir bir neçə məsələ. O məsələlərdən biri budur Peyğəmbərimizin həmən şəxsə ki, sərkərdəyə ki, orada səcdə elə, özə çox səcdə elə. Yəni, orada da Allah unutma. Hər halda Allah. Baxın, biz yolun dedim sizə. Biri budur. Əgər bəla nə zaman gəlir? Elə ki, bəşər həddini aşdı, həddini aşıb Allahdan özünə ehtiyacsız gördü. Deyir, bu yeryüzünün mənəvi səmayə nə ehtiyacı var? Hələ hər şeyi özümüz əll edəcəyik. Allah gözləyir və həya hissinə toxunur, mənyan yollarına hidayət eləmək istəyir. Ayılmır, rəhmətin çəkir, bəla nazil olur. Bəşər özü-özünü və cəmiyyəti, insaniyyəti salır bataqlığa. Bəşər. İkinci nə zaman bəla gəlir? Bu da mənim bugünkü cümləmin son sözləri olsun. Nə vaxt bəla gəlir, ümumi bəlalar? Baxın, dünyanı bürüyür. O da budur. Nə maraqlı hədisdir bu hədis, valla. Buyur, elə ki, bəşərlə Allah arasında olan əlaqə itdi. Belə ki, dua azaldı, bəla üstar bəşəriyyət. Hədisə baxın. Qalə Rəsulullah. Allah Resulü belə buyurdu. İzə qəlləti dua nəzələl bəla. Dua azaldı, bəla çoxalar. Dua azaldı, bəla gələr. Yerdən mənəvi səmaya dua ucalmazsa, mənəvi səmaldan yerə bəla yağış kimi nazırlar. Bəli. Bir var insan fərdi, əleyhissalam, maraqlı cümlələri var baxdı. Buyurur, ma zaləti ni'am və la nəzarəti iş illa bizunubin içdərəhu.
Deyir, əlvüzdə olan neymətlər əlvüzdən çıxmazdı. Bu rahat yaşayış əlvüzdən çıxmazdı. Bu rahatlıq əlvüzdən çıxmazdı. Çıxdı. Niyə çıxır bəzi vaxtlar? Buyurur, illa bizunubin içtərəhu. Etdiyimiz zülümlər, pisliklər, günahlar əlvüzdən hər şey alır. İnnallaha leysə bizəllamin lil-əbid. Allah əbdinə, bəndələrinə zülüm eləmək istəmir. Bəşər özünə eləyir bu zülümü. Allah istəmir ki, bunu eləsin. Görün Allah nə qəşəng danışır əl-əslam. Deyir, heç olmasa siz günah elədiniz. Günah eləyəndən sonra gedib səcdəyə tövbə eləsəydiniz, dua eləsəydiniz, Allah bəlaları ümumiləşdirməzdi ki. Diqqət edirsiniz. Demir, heç günah eləməyin. Deyir, çox günahdan sonra tövbə və dua eləyin. Heç bunu da eləmək istəmir insan. Bunu da eləmək istəmir insan. Vəlov ənəhum istəqbəlu zalik bit duai vəl inabə. Əgər dua eləsəydiniz və tövbə eləsəydiniz, vələm tənzil, bu bəlalar gəlməzdi. Diqqət elədiniz. Əgər o pislikləri üzdən çəkinsəydiniz, pislikləri etməsəydiniz, o bəla gəlməzdi. Amma çıxış yolu nədir? Çıxış yolunda deyiblər. Bax, bugünkü son sözlərim budur. Vəlov ənəhum nəzələt bihim niqəm. Elə küsə bəla gəldi və zalət ənhum niəm. Neymətlər çıxdı əlvizdən. Ən ibtidai neymətlərimiz əlimizdən çıxdı. Nə olacaq? Birimizə yaxınlaşa bilmirik. Birimizə oturmuruq. Bunlar əlimizdən çıxır. Sağlamlıq bir tərəfdən və s. çətinliklər. Belə olduğu təqdirdə fəzəu iləllah. Hamımız əlvüz açın Allahın dərgahına. Azımız yox, beş nəfər yox, hamımız.